Hoş gördük, əziz izləyicilər. Yəqin ki, sosial şəbəkələrdən məni tanıyırsınız. Mən İfadə TV İnformasiya Agentliyinin təsisçi baş redaktoruyam. Mən dəfələrlə Baş Prokuraturanın qabağında öz etirazımı bildirdim. Mənə Baş Prokuraturadan dedilər ki, mən buradan qərarın surətini götürməliyəm və Baş Prokuraturaya getməliyəm. Gəldim Binəqədi rayon prokuraturasına. Binəqədi rayon prokuraturasında mənim evimin sökülməsi, bütün əşyalarımın məhv edilməsi ilə əlaqədar ərzə daxil etdim. Ərzəmi cinayət işinin başlanmasını Binəqədi rayon prokuroru Nazim İmanov Asəf Şahnigarlı ilə birləşərək qarşı tərəfdən. Sizə xatırladım ki, mənim evimi sökənlər Atabank ASİC və Nazim Əsgərov Dələduz, hansı ki bu dəqiqə Nərmanov rayonunda 178-2 maddəsi ilə dələduzluqla cinayət işi başlanıb, mənə külli miqdarda ziyan vurmaqla. Birləşərək Nazim Əsgərovu öyrətdilər, gəlib Binəqədi rayon məhkəməsində, prokuraturasında, Nazim İmanovun vaxtında izahat verib ki, evi mən sökmüşəm. Cinayətkar məlum, cinayət işi başlanmır. İkinci dəfə verdim Binəqədi məhkəməsinə. Binəqədi məhkəməsi Binəqədi prokurorunun qərarını ləğv etdi. Və gəldim Binəqədi prokuraturasına. 100 dəfə dedim şükürlər olsun. Nazim İmanov dəyişirdi, Fuad Məmmədov gəldi. Demə Fuad Məmmədov həmən kresloda oturub. Həmən stulda oturub, həmən stəkanda da çay içir. Bugün o da cinayət işinin başlanmasını Asəf Şahnigarlı, Binəqədi rayon prokurorunun köməkçisi, ikinci dərəcəli hüquqşünas Asəf Şahnigarlı. Buradan mən baş prokuraturaya, cənab prezidentə səslənirəm. Mənim evimin sökülməsinin əsas səbəbkarı Asəf Şahnigarlıdır. Mənim evimin sökülməsinin əsas səbəbkarı 40-cı polis bölməsidir. Mənim evimin sökülməsinin əsas səbəbkarı Binəqədi rayon polis idarəsidir. Mən ərzə ilə müraciət etmişəm, cinayətkarlara cinayət işinin açılmasını demişəm. Bunlar pul alıb, ifşa olunmasın deyə Binəqədi rayon müstəntiqi Anar Ağalarov deyir ki, İfadə xanım, mənim əlimdə deyil, hər bir şey Binəqədinin prokuroru Fuad Məmmədovluqdur. Buradan səslənirəm, Fuad Məmmədov, özümə deyə bilmirsən, bəlkə məni sevirsən, bəlkə məndən xoşun gəlir, bəlkə məndən əl çəkə bilmirsən, istəyirsən ki, vaxtdaşını gəlim burada, sənə görsənim gedim, boyumu sənə göstərim, çıx de də mənə mesajlad yaz. Sən kimsən ki, axı, bu respublikada yazılan qanunlara zid gedirsən. Zid gedirsən, ay prokuror. Qızıl Saadın da dil açıb danışacağı bir məqam var. Qızıl Saadın da dil açıb danışacağı bir məqam var. Səhər sənə də, mənim oğlum, sənin qızına da, sənin arvadına da gələr prokuror işləyər, haqsız cinayət iş açar. Mənə, uşaqlar, xahiş edirəm sizdən, hər zaman yanımdasınız. Hamınıza təşəkkür edirəm, minnətdarlığımı bildirəm. Ümumiyyətlə, Azərbaycanda olan mediyadan heç bir dövlətdə yoxdur. Mən deyirəm bunu. Mənim mediyamdan heç bir yerdə yoxdur. Mənə götürüblər, mən xatırladım ki, keçən dəfə də xatırlatdım Baş Prokuraturanın qabağında. Mən o evdən söhbət gedir ki, məhkəmə qərarı ilə, məhkəmə Binəqədi rayon, məhkəmə icra probasiyanın icrası ilə o evə yığışmışam. O ev mənə məxsusdur, mən o evdə yaşayırdım, o evin içərisində mənim bütün əşyalarım var idi, bütün əşyalarım, qızılım, pulum, hamısı ləğv olunmuşdur. O günü Baş Prokuraturanın qabağında dedim, yenə də deyirəm, cənab prokurora dedim ki, cənab prokuror, dedim bəlkə bizim bu Binəqədi rayon prokurorunun gözəl göyçək oğlandı, inanırsınız, hamınız görsəz sevərsiniz onu. Dedim, ay prokuror, mən gedib 300 manat verib, bir dənə traktor kirayəlib, sənin evini söksəm, məni tutarsınız. Dedim, bəlkə prokuror belə başa düşə ki, bizdə Azərbaycanda qanunlarımızda mülkiyyət toxunulmazlığı var. Mən səsimi kəsməyəcəm, Binəqədi rayon prokuroru Fuad Məmmədov, buradan səslənirəm. Dövlət təhlükəsizlik xidmətinə səslənirəm. Ya bunlar məni məhv etməlidir, ya aldıqları rüşvəti qaytarmalıdırlar, mənim işim təmin olunmalıdır. Ya mənim evimin pulunu verilməlidir, ya mənim evim qayıdıb yerində tikilməlidir. Dünən də demişəm, sırağa gündə demişəm, bugün də deyirəm. Mənim evimə görə, kim sökülməyə görə, mənim yox. Azərbaycan Respublikası vətəndaşının hüquqlarının pozulması üçün, qanunların pozulması üçün saxta qərar qəbul edib pul alan bütün hüquq mühafizə orqanlarına,
prokuraturalara haram xoşunuz olsun. Burnunuzdan gəlsin. Balalarınızı malicə etməyə pul tapmayasınız. Fetil fetil burnunuzdan gəlsin. Mənim evimə görə aldığınız pul. Gözünüzün o iki deşiğindən gəlsin. Mənim səsim çatacaq. Yaxşı oğlanlara çatacaq. Yaxşı məmurlara çatacaq. Yaxşı insanlara çatacaq. Nə bilim, vallahi eşitsə bilsə prezidentimə çatacaq. Ki, ay Kamran Əliyev, mən səni çox istəyirəm. Sənə böyük hörmətim var bir prokuror kimi. Azərbaycan Respublikasının gözəl prokurorusan. Cənab Kamran Əliyev, belələrlə prokuror olmaz. Mənim evimin sökülməyə qarşısına Asəf Şahnigarlı bir uşaq mənim qarşımda durur, mənim evimin sökülməsi ilə əlaqədar pul alır. Və o, niyə deyim, mənim evimi sökən Gədəbəy rayon sakini Əskərov Nazib bəy Atabankdır. Bir də orada Riyad Axrananın da əli var. Əskərov Nazimlə demə Asəf Şahnigarlı bir yerliymiş. İkisi də ayrımmış. O orada ayrımlığına saldı mənim evimi söktü. Bu burada ayrımlığına saldı, bu qərarı rədd etdi. Bəli, deyirəm, şəxslə də deyirəm. Şəxslə deyirəm, Asəf Şahnigarlı. O dünyada geçsən, bir əlim, sənin bir yaxandır, mənim iki əlimdir. Səni boşlamayacam. Ya mənim qərarım, ya mənim işim, ya mənim şikayətim təmin olunacaq. Siz bu respublikanı, siz bu insanları günah... Bir nə qədər ayında bilirsiniz uşaqlar, nə qədər evlər sökülür? Bilirsiniz nə qədər vətəndaşlar küçədə qalır? Bu hardan qaynaqlanır? Bu Binəqədi prokuraturasından qaynaqlanır. Pulu alır, deyir, gecəyinin git sök. Get sök, burnunuzdan gəlsin. Pulu alır, gecəyinin deyir, ged elə, burnunuzdan gəlsin. Bu, İki gözünüzdən həmin, gəlsin. Fədə xan, bu həmin ərazidə yalnız sizin başınıza gəlib, yoxsa ümumiyyətlə Binəqədi ərazisində belə hallar var? Xanım, dünən, bazar günü olmasına baxmayaraq siz media birlikdə getdik, çəkiliş elədik. Bəli. Binəqədi rayon Sulutəpə ərazisində 40-cı bölmənin gözünün qarşısında xanımın evini, hasarını gəlir bir nəfər sökür. Bəli, və deyir ki, 98-ci ildən alıb və deyir ki, bura mənimdir. Xanım 4 dəfə 102 yığır. Gəlmir, gəlmir. 102 niyə gəlmir? Sual edirəm, xəbərin var idi mi bu evin sökülməsindən? Yəqin ki, Daxili İşlər Nazirliyindən gəlmir də, 102 yığılanda 40-cı bölmə, ərazi üzrə gəlir. 40-cı bölmə, deməli sənin xəbərin vardı, ona görə gəlmədin, ona görə gəlmədin. Əziz uşaqlar, əziz dostlarım, əziz müxbirlərim, sizə təşəkkür edirəm dünyalar qədər və ictimaiyyətə deyirəm ki, mənim həyatım bu prokurorların əlindən təhlükədədir. Vaxtaşırı sizə məlumat verəcəm. Baş prokuraturadan mənə dedilər ki, bu qərarı götür, ərzən də üstündə Cənab General Baş Prokuror məni qəbul edəcək. Mən gəldim bunu götürməyə. Siz də mənlə bərabər gəldiniz, məni dinlədiniz, ictimaiyyətə açıqlama verdim. Mən indi baş prokurorun qəbulunda olum, baş prokuraturaya gedim, ərzəmi bu qərarı mən onlara müraciət edim, vaxt aşırı mən sizə məlumat verəcəm. Vaxt aşırı sizə məlumat verəcəm. Gedirəm, Fuad müəllim, salamat qal, sağ ol. Məndən ötəri darıxsan, bir də çağır, gələcəm. Əziz izləyicilər, hörmətli izləyicilər, nəzərinizə çatdırım ki, bugün jurnalist İfadə TV-nin rəhbəri İfadə Cəfərzadə Binəqədi rayon sakini 2019-cu ildə onun evini heç bir qərarı olmadan söküblər, dağıdıblar. Bununla bağlı müraciət eləyib ki, bu məsələ ilə bağlı cinayət işi qaldırılsın, mülkiyyət toxunulmazlığına pozmuş şəxslər öz layiqli cəzalarını alsınlar. Lakin buna baxmayaraq, onlar cəzalanmalı olduğu halda İfadə Cəfərzadə Binəqədi rayon sakini çağırılır və sizə çağırılır. Mənim qərarımı qəbul edib vurubdur. Sənədə imza atıb, sonra getsin. O isə öz iradəsini ortaya qoyur. 48 saat saxlansa da onun əleyhinə olan mənzilinin evinin mülkünün əlindən alınmasına etiraz olaraq dözür və həmin sənədə imza atmır. Mənə cinayət şaşdırır Binəqədinin prokuroru. Gedirəm müstəntiqin yanına. Deyirəm mənə niyə cinayət şaşmısan? Mənim məhkəmə qərarı ilə yığışdığım ev gəlirəm ki, yoxdur, sökülüb, yerlə yeksan olub. Bax bu məmurların günah ucbatından. Mən girirəm, o həyətdə olan boş evdə yaşayıram. Çünki qeyri bir yaşamağa bir yerim yoxdur. Binəqədinin prokuroru mənə cinayət işi qaldırır və sifarişdir
tapşırır. Müstəntiq şəxsən. Anar Ağalarov bunu mənim özümə deyir ki, İfadə xanım, mən sənin xətrini çox istəyirəm. Sənə böyük hörmətim var. Mən kiməm ki, prokuror deyir ki, mütləq o xanımı tut. 48 saat məni evə istə saxlayır bu prokuror. Mən deyirəm, yenə də deyirəm, o məni sevir. O məni sevir, yəqin çölə bayra buraxmır. Qanunsuz məni tutur orada 48 saat evə istə. Bir insanı saxlamaq nə deməkdir? Peki məndən xoşu gəlir. Görmüşəm keçən dəfə, mənim də ondan xoşu gəlir. Neçə yaşı var? Neçə yaşı? Ya, yaşı elə uyğunuq. Yaşı elə uyğunuq. Şunun açıqlama versin də İfadə xanım. Ona görə məni 48 saat evə istə saxlayır. Niyə? Deyirəm niyə? Ağalarova deyirəm niyə? Deyir prokuror əmir verib. Deyir prokuror göstəriş verib. Mən kiməm ki prokurorun yanında? İfadə prokuror deyir mənə göstəriş verir ki, İfadə xanımı həbs edin. Fədəxan, sizi indi içəriyə çağırdılar. Nə ilə bağlı çağırdılar? Mən içəri getmərəm. Niyə getmərəm? Mənim içəri getməyim ağılsızlığım və ən azından savadsızlığım olar. Mən savadlıyam. Mən bir TV rəhbəriyəm. Mən ali təhsilliyəm. Burada mənim əlimdə binə qədər ayan prokurorunun qərarı var ki, İfadə xanımın evinin sökülməsi ilə əlaqədar cinayət işi rədd edilsin. Niyə? Siz mənə məsləhət görürsünüz ki, bu qərardan sonra mən prokurorun qəbuluna gedim. Xeyr, getmirəm. Qoy intizarda qalsın. O məni görmək üçün darıxsın. Buyurun, buyurun. Niyə? Kim çağırır? Asad müəllim kimdir? İzahatda bayan təqdim eləmədi kimdir? Baş prokuraturada... Mən sizin verdiyiniz izahatı oxumamışam. Kim olduğunu bilmirəm. Dəfələrlə prokurorun köməkçisinin yanına gəldim. Dəfələrlə dedim. Dəfələrlə başa saldım. Disk yazısı gətirdim ona. Şəkillər gətirdim ona. Evimin sökülməmiş halını gətirdim. Məni qəbul etdi. Boynunu büktü, o vəzifə gözləyir, başqa kreslo gözləyir. Amma ona mən imkan verməyəcəm ki, gələcəkdə neçə mənim kimi qadınların həyatını pozsun o. O bilərəkdən, qarşı tərəfdən pul aldı, özgədə beylisindən. Mənim sökülən evimin yerinə, bilirsiniz qızlar, ev sökülər, ən azından onun içindəki əşyalar gəlsinə verilər. Bütün əşyalarımı kürüyüb, traktora yığıb, aparıb töküblər zibilliyə. Orada mənim pulum var idi, orada mənim qızılım vardı, orada mən 50 minə qədər pul yığmışdım ki, o birisi bankda olan evimi alım, orada mənim dəyərli əşyalarım. 28-30 ildir ki biz didərgin düşmüşük. Atamızın, nənəmizin qəbirini biz ziyarət edə bilmirik. Orada mənim atamın şəkilləri vardı. Bütün bunların məhv olunmasında günahkar Binəqədi rayon prokuraturasıdır. Fuad müəllim, siz gələndə elə sevindim. Dedim ki, Nazim İmanov gətdi, ay Allah şükür, Fuad müəllim gəldi. Yəqin ki, mənim işimə baxılar. Çox sağ olun, Allah sizdən razı olsun. Amma sizə deyirəm, siz Binəqədinin prokuroru olmağa həqiqətən layiq deyilsiniz. Həqiqətən. İfadə Cəfərzadə dünən baş prokurorluğun qarşısında etiraz aksiyası keçirdi. Həmin aksiyada xanım evdə olmayanda baş prokurorluğun yetkilisi Eldar Süleymanov usta olan zaman gəlib görüb evi dağılır. Həm bildirdilər ki, prokuraturaya, polis rəisinə şikayət verib. Lakin bu günə qədər İfadə xanımı şikayətinə qəbul verilmir. İfadə xanım bugünə qədər kirələrdə qalır. Məhkəmə verdiyi, qərarla verdiyi evi polislər dağıdıblar, 40-cı bölmənin polisləri. Bugünə qədər şikayətə baxan yoxdur. Bugün də qərar aldı ki, məhkəmə rədd edib şikayəti. Məhkəmə qərarı ilə İfadə Cəfərzadən adına olan evi. Hər kəs bu işdə günahkardır. Bir xanımı, bir Azərbaycanlı xanımı bu qədər incitməyə heç kəsin haqqı yoxdur. Ar olsun İfadə Cəfərzadəni bu hala salanlara, bu vəziyyətə salanlara ar olsun kimliyindən, vəzifəsindən asılı olmayaraq. 48 saat çağırılır.